Biz hak yolundayıq. Öz sərhədimizi özümüz nəzarətə götürmüşük və heç kimə imkan vermərik ki, bizim torpağımızda at oynatsın. Bu bizim torpağımızdır. Bu torpağın sahibi bizik. Nə lazım biliriksə onu da edəcəyik. Beynəlxalq hüquq çərçivəsində, o cümlədən beynəlxalq humanitar hüquq çərçivəsində. O da dərs olmadı işğalçılara. O da dərs olmadı onların arxasında dayanan anti-Azərbaycan qüvvələrə. Ona görə sentyabr ayında keçirilmiş antiterror əməliyyatı labüd idi. Və biz bunu keçirdik, bununla da fəxr edirik, qürur hissi keçiririk. Hər bir Azərbaycan vətəndaşı, dünyada yaşayan hər bir Azərbaycanlı haqlı olaraq qürur hissi keçirir. Bax, bu sözlərin hər birinin ünvanladığı hədəf əslində Ermənistan deyil, beynəlxalq oyunçulardır. Konkret Amerika Birləşmiş Ştatları, konkret Fransa, konkret Almanya, konkret Avropa İttifaqı. Yəni bunu başa düşmək üçün elə də böyük ağla ehtiyac yoxdur. Qoca qəribin məlum baş planları prezidentin hər sözünü öz dilinə çevirib, bir qədər düşünsələr, anlayarlar ki, Azərbaycan prezidenti onlara açıq mətnlə regiondan uzaqdır deyir. Bura bizim torpağımızdır. Bu torpağın hüquqi sahibləri bizik deyir. Biz bu torpaqda həm beynəlxalq hüquq çərçivəsində, həm də beynəlxalq humanitar hüquq çərçivəsində nə biliriksə, bir daha deyirik, nə biliriksə onu da edəcəyik deyir. Amma görünür, qoca Joe'da. Elə ağıldan kəm Macron'da. Yaxud erməni sevdalığı ilə Macron'un heç də geri qalmayan Scholz'da. Eləcə də qətiyyətsiz qərarları və ikili oyunları ilə Avropa İttifaqının nüfuzunu yerlə bir edən Michel'də. Ya bu mesajları anlamır, ya da özlərini keyliyə vurub anlamazdan, görməzdən gəlirlər. Olsun, sözlə anlamırsınızsa, bizdə kiməsə, nəyisə qandırmaq üçün artıq sınaqdan keçmiş effektiv üsul var. Yəni, dəmir yumruq. Onun nəyə qadir olduğunu isə yalnız Ermənistan deyil, bütün dünya istər 44 günlük vətən müharibəsində, istərsə də 23 saatlıq antiterror tədbirlərində yetərincə gördü. Odur ki, Prezident İlham Əliyev həmin hadisələrdən dərs çıxarın deyirsə, bu mesajı bir daha deyirik, yalnız Ermənistana ünvanlamır, həm də həmin məlum dairələrə, ermənidən daha çox erməni olmaq iddiasına düşən bədbəxt ünsürlərə ünvanlayır. Elə bax, bu mesaj kimi. Tarixi zəfərimiz, 2-ci Qarabağ müharibəsindəki zəfər, antiterror əməliyyatı, işğalçılardan azad olunmağımız, separatçı rejimin çökməsi bütün azərbaycanlıları haqlı olaraq bir araya gətirərək bir yumruq halına gətirir. Dəmir yumruq bizim zəfər salnaməmizin rəmziydi. Bugün eyni zamanda dəmir yumruq birliyimizin rəmzidir. Və Azərbaycan xalqını, bütün dünya azərbaycanlarını əmin etmək istəyirəm ki, dəmir yumruq hər zaman yerində olacaq.